Salam əziz dostlar. Bu gün sizlərə Azərbaycanda olub Türkiyədə olmayan bəzi şeylər haqqında danışacağam. 1. Marketlərdə qatılaşdırılmış süd yoxdur. Bəzi çənt təsərrüfatının məhsulu satılan yerlərdə tapa bilərsiz. Ona da süd rəçəli deyirlər. 2. Kilogram ilə konfet şokolad satılmır. Bayramlarda tapa bilərsiniz. Ona da bayram şəkəri deyirlər. 3. Fefa meyvəsi demək olar ki, yadır insanlara burda. Bu meyvə ilə yaxından tanışlıqları yoxdur. Adına isə qaymaq meyvəsi deyilir. 4. Pizdəşi kimi 724 aptek əczaxanə işləmir. Saat 19:00-da bağlanır. Bazar günü isə tam gün olaraq bağlı olur. Həmin günlər ərazi üzrə olan bütün əczaxanalardan yalnız 1 ya 2-si növbətçi olur. 5. Çeşiş istifadə etmirlər. Tapmaq müşkül məsələdir. Əvəzinə isə cəfəri istifadə olunur. 6. Bizdəki kimi çay çöldürləri var. Lakin bizim çay çöldürümüz çay dəstcahı, onlarda isə armudu stecəndə çay və yanında iki xırda qənd. 7. Qarabaşaq istifadə etmirlər. 8. Və əziz dostlar, Azərbaycanda olub burda olmayan bir şey daha var ki, məndə bunu bilməlisiniz. Bəli. Bu dövlət qurumlarında rüşvət, sürəndürməçilik. Bəli, düz eşitsiniz. Burda dövlət qurumlarında vətəndaşdan rüşvət tələb olunmur. Stanoları, əziz dostlar, kanal statistikasını incələdikdə görə bilərsiniz ki, kanaldakı videoları izləyənlərin sadəcə 26.2% abunə olan istifadəçilərdir. Qeri qalan 73.8% isə abunə olmayan istifadəçilərdir. Buna görə də sizdən mənə dəstək olmaq üçün kanala abunə olmağınızı xahiş edirəm. Allahə əmanət. Olun.